ərzində bizə etkən problemli və problemsizlər vaxtınız xeyir. İstədiyi yar idi, üzləşdiyi isə dələduzluq oldu, sözümüzün canı var. Hələlik isə günün xəbərlərinə yaxın olmaq üçün gəlin əvvəlcə anonslara nəzər salaq. Qaynata, qaynana və həyat yoldaşı tərəfindən işgəncələrə məruz qalan gəlin danışdı. O, nələri açıb dedi. Zəlzələdən sonra Bakıda vəziyyət necədir? Köhnə binalar zəlzələyə davam gətirirmi? Sovetski sökülür, əhali sevinir, pul məsələsinə gələndə isə vəziyyət qəlizləşir. Su xətti partladı, buz fəvvarəsi yaratdı. İç xəbərə baxırsınız Kəmal Əli İskəndər qızının təqdimatında. Ailə cəmiyyətin kiçik modelidir. Düzdür, bu ifadə çox səslənib, amma reallığı əks etdirməsi ona dəfələrlə müraciət etməyimizə səbəb olur. Həqiqətən də bütün münasibətlər sağlam təməl üzərində qurulursa, o ailənin gələcəyi də olur. Digər sağlamlıqdan kənar münasibətlər baş qaldıranda qalır sadəcə təəssüf hissi keçirmək. Təəssüf hissi keçirmək ki, kiminsə oğlu və ya qızı bədbəxt olur. Təəssüf hissi keçirmək, əgər ortada körpə balalar ata və ya anasız qalır. Hələ tərəflərin əsasən də bu olur qadınlar aldıqları psixoloji travmalar və daha nələr. Elə bu cür vəziyyətlə də Astara sakini Qutamə Rukiyeva üz-üzə qalıb. Ər evinə gəlin köçən qız özünün dediyinə görə məşhur bir filmdə səsləndiyi kimi ərə yox, görə gedib. Bıçaqla mən boynumu kəsdilər. Onun oğlu Nəbatov Əfiyyədin, mən bıçaqla mənim boynumu kəsdilər. İşkəncə verdilər də mənə. Hər gün deyirdi ki, ya səni qovaram, ya da səni öldürərəm. Sən mənim istəkli gəlin olmamısın. Yaxın qohumu, həm kəndisi, həm də sinif yoldaşı ilə 2 il öncə ailə həyatı quran Qutamə Rukiyeva, birgə yaşadıqları 8 ay ərzində daim əri və onun ailə üzvləri tərəfindən zorakılığa məruz qaldığını iddia edir. Qızın anası isə yaranmış ailə faciəsində yeznəsinin valideynlərini günahkar sayır. Gəldi, məndən gəlin istədi. El adətlə gəlini apardı. 8 ay orada saxladı. 8 ay da mənim qızım işgəncəyə məruz qalıb orada. Sonra onun saçını kəsmişdi. İşgəncə ona vermişdi. Bıçağla hamısı izi qalıb. Gəlinə işgəncələr verdiyi üçün Qutamə Rukiyevanın əri Afiyyəddin Nabatov, qaynatası Malik və qaynanası Mirvari cinayət məcəlləsinin 133-2-3, 133-2-4, 133-2-6 və 145-2-3 maddələri ilə təqsirli bilinərək məhkəmə qarşısına çıxarılıb. Astara rayon məhkəməsində hakim İsmail Abdurrahmanlının sədri ilə keçirilən növbəti məhkəmə iclasında təqsirləndirilən şəxslər müdafiəçilərin iştirakı ilə dindirilib, şahid ifadələri dinlənilib. Məhkəmə prosesində təqsirləndirilən şəxslər törətdiyi əməli qismən etiraf ediblər. Bugünkü iclasdə iştirak etməyən şahidlərin növbəti məhkəmə iclasında dindirilmələri, təqsirləndirilən tərəfin müdafiəçisinin zərərçəkənin tibbi ekspertizadan keçirilməsi tələbi nəzərə alınıb. Xatırladaq ki, təqsirləndirilən Mirvari Şahmuradova zaminə buraxılsa da, ata-oğul barəsində həbs qəti imkan tədbiri seçilib. Təqsirləri sübuta yetiriləcəyi təqdirdə Nabatovları 3 ildən 5 ilədək həbs cəzası gözləyir. Bəli, təqsirləri sübuta yetirildiyi təqdirdə cəzalarını çəkməlidirlər. Hər halda kim kimə istədi işgəncə verə bilməz, buna qanun da yol vermir. Bu, kimi razı, kimi narazı salsa da. Sovetskinin sökülməsi isə burada yaşayanlar tərəfindən illərdir gözlənilən olsa da, nəhayət ki, bu proses də başladı. Və bu başlanğıc da narazılıqlarla müşayiət olunsa belə. Çünki bilirsiniz ki, harda pul söhbəti varsa, insan faktoru varsa, narazılıqsız keçinmək olmur. Bütün bunlar da əlaqədar qurumlar tərəfindən nəzərə alındığından Sovetskinin sökülməsi layihəsi ilə bağlı operativ mərkəz yaradılıb. Sovetskidə söküləcək yaşayış sahələrinin müəyyənləşdirilməsi və qiymətləndirilməsi ilə bağlı yaradılan komissiya bugün də sakinlərin qəbulunu davam etdirib. Cəfər Cabbarlı 12 ünvanında sakinlərlə tək-tək görüşlər keçirilir. Artıq 45 ailə ilə ilkin razılaşma əldə olunub və söküntü işlərinə gördüyünüz bu ərazilərdən başlanılacaq. Sovetskidə evlərin tamamilə sökülməsi isə 2 ilə başa çatdırılacaq. Layihə çərçivəsində evlərini sənədləşdirməmiş sakinlərə də pul ödəniləcək. Belə bir göstəriş verilib ki, vətəndaşın faktiki yaşadığı sahə uzun illər onun istifadəsində olduğuna görə, onun kommunal xərclərini ödədiyinə görə və bu eyni zamanda Yasama və İcra Hakimiyyəti başçısının müvafiq sərəncamı ilə tənzimlənir ki, onların o sahələrə hüquqları tanınsın və bu
ödənişə cəlb edilsin. Yəni, həmin sahələr daxil olmaqla vətəndaşlara 1500 manatdan hər kvadratına pul ödənir və sər ödənir. Layihə çərçivəsində əhalinin sual və şikayətlərini qəbul etmək üçün operativ mərkəz də yaradılıb. Ərazidə yaşayan istənilən şəxs gördüyünüz internet ünvanlarına daxil olub məlumat ala, məktub yaza bilər, həmçinin telefonla əlaqə saxlaya bilər. Onu da deyək ki, Sovetskidə sökülən evlərin hər kvadrat metrinə qiymətləndirmə yaşayış sahələrində 1500 manat, həyətdə olan xidməti ərazilər üçün 400-450 manat, qaraj, talvar, zirzəmlər üçün isə 150-800 manat arasında müəyyən edilib. 5 mərhələdə aparılacaq söküntü işlərinin ilkin mərhələsində Akademik Milli Dram Teatrından Hüseyin Cavid Parkına qədər ərazidə yerləşən 3000 ev söküləcək. Kompensasiyaya razı olanlar üçün köçmələrinə yardım məqsədi ilə əlavə 1000 manat pul və 2 ay vaxta veriləcək. Narazılar isə hüquqları çərçivəsində məhkəməyə müraciət edə bilər. Sənədləşdirmə işləri bu ayın sonuna qədər başa çatdırılacaq və mart ayından söküntü prosesinə start veriləcək. Bakının baş planına uyğun olaraq Sovetskidən sonra Papanin, Xutor və Kubinka kimi tanınan ərazilərin də sökülməsi planlaşdırılır. Bir sözlə ardı var. Əsas məsələ isə mərkəzdən xəbəri olmayanlarda məlumatlı olduğu, inşallah da köməyinizə gələr. Qız dalınca gedib başının bəlasını tapan oğlana isə kömək edən olmayıb. Gənc oğlan nə biləydi ki, onun bu istəyi elə onun özünə də baha başa oturacaq. Onu yük kimi elə maşının yük yerindəcə bağlayacaqlar. Amma bununla da başına gələnlər bitməyəcək. Hələ təsbih və telefonu ilə vidalaşmalı olacaq. Üstəlik, nələrlə özləşməli olacaq və bu əməli reallaşdıranların kimliyi haqda əməkdaşımız Ruslan Eldaroğlunun materialında. Xəzər rayon polis idarəsinin əməkdaşları quldurluq törətməkdə şübhəli birindən iki şəxsin qolunu qandallayıb. Dayıoğlu bir boğulu olan bu gənclər Türkan qəsəbəsi sakinləri 28 yaşlı Tehran Təhməzov və 25 yaşlı Vilayət Əliyevdir. Onların saxlanılmasına səbəb isə vətəndaşın polisə etdiyi şikayət olub. Tehran Təhməzovun sözlərinə görə hadisə günü yaxın qohumu olan qızın bir oğlanla görüşdüyünü görüb. Oğlanın qızla birgə evə girdiyini gördükdə hiddətləndiyini deyən Tehran səbrinə səbir qatıb onların evdən çıxmasını gözləyib. Oğlanı maşınla söhbət aparan Tehran qızın xalası nəvəsi vilayəti də götürüb. Dayıoğlu Bibioğlunun planını heç də qızı qorumaq olmayıb. Birinci sual, sağ heç danışmırdım. Hissləndim, onu soxdum bağaca. Məhəllədə bir iki dəfə o boşa bu başa, da çıxartdım o bağacdan. Hadisi bir yarım saat saxlamış yolu. Bağacdan düşəndən sonra ölmə ağlayıb, balaca cılız oğlanın içində eləməmiş yolu. Amma o zaman danışdı. Telefon o şəhətində bir telefon bir, sabah valideynlərinə gələrsən, görə bir nə olar. Həmin şəxslərin əvvələ məhkumluğu demələrinə görə olmayıb, indi istintaq zamanı həmin fakt yenidən yoxlanılacaq, həmin xüsusallar yoxlanılacaq. Onlar barəsində törətdiyi əməllərə müvafiq olaraq həbs qəti imkan tədbiri seçilmişdir. Faktla bağlı başlanılan cinayət üçün istintaqı davam etdirilir. Vəziyyəti aydınlaşdırmaq sözlə də mümkündür. Daha avtomobilin yük maşınına kimisə bağlamaq, hələ qaçırdıqları şəxsə məxsus əşyaları əlindən almaq nəyə gərək? İndi bu qızın dırnaqarası yaxşılığını istəyən qohumları qanundan qaça bilməyəcək. Bilgəhdəki qocalar evində isə qanun burada məskunlaşanların bəzilərinin xeyrinə işləməyib. Belə ki, burada yaşayanların 16 nəfərinə bildiriblər ki, siz qocalar evindən çıxarılırsınız. Yaşınız çatmır. Baxmayaraq ki, bura qəbul edəndə buna fikir verilməyib. Bəs onların taleyi necə olacaq? Elə bu suala cavabı əməkdaşımız Murad Lətifov axtarıb və tapıb da. Materiala baxaq. Biz deyirək ki, hə, çıxmalısınız. Biz indi hara çıxaq, hara gedək, biz nəyə, bugün orada bir iki əyəm yoxdur. Kilin güzarı edənlər həyatlarının yarısını artıq geridə qoymuş və məskunlaşdıqları qocalar evində gördükləri qayğı ilə təskinlik tapanlardır. Onların iddiasına görə 156 nəfərə doğmalaşmış bu müəssisədən indi 16 nəfər uzaqlaşdırılacaq. Şikayətçilər deyir ki, müəssisədən çıxarılma səbəbi olaraq yaş həddinin az olması göstərilir. Hər halda gördüyünüz bu əlil insanları yaşlılar evinə qəbul edən qurum əməkdaşları onların sənədlərindən də xəbərdar olub. Deməli, təvəllüdləri məlum imiş. Elə bu məqam da onlara rahatlıq vermir. Bəs niyə yaş məhdudiyyəti indi yada düşdü? Hətta Esmirə Məmmədova həmin bu müəssisədə qeydiyyatdadır və 10 ildir ki, burada yaşayır. Müsahibim deyir ki, hara köçürəcəklərini soruşduqda ruhi əsəb dispanserinə yerləşdirəcəklərini bildiriblər. Mənim də hal-hazırda 51 yaşım olacaq. Sənədimdə də buranın qeydiyyatındayım. Sübutum, dəlilim də var əlimdə. Mən Azərbaycan vətəndaşıyam. Mənim yerim yoxdur, kimsə yoxdur ki, mənə dursun. Mənim indi 50 yaşım var. Mən indi hara çıxım gedim?
Mənə deyirlər bu zona, bu zona da yaxşı yer deyil. Ruhu xəstələr də orada. Mən ruhu xəstə olsaydım, mən burada nə edirəm? Gedərdim işdə qalır, dəlxanaya da. Qocalar evinin direktoru Qətibə Əsədova işdə olmadığından onunla telefon əlaqəsi saxladıq. Direktor bildirdi ki, Nazirliyin tələbi ilə yaşı 60-dan aşağı olan şəxslər müəssisədən çıxarılır. Ancaq həmin bu 16 nəfər küçədə qalmayacaq. Komissiya tərəfindən yoxlamadan keçirildikdən sonra fiziki çatışmazlığı olanlar əlillər evində, əqli çatışmazlığı olanlar isə ruhi əsəb dispanserinə köçürüləcək. Yenə də şükür ki, onlar küçədə qalmayacaq. Dalğa sanatoriyasında məskunlaşan məcburi köçkünlər isə illərdir ki, bu şükür kəlməsinə həsrət qalıblar. Onlar hər hansı bir problemlərinin həllini tapmasını və yalnız bundan sonra şükür edə bilmələrini arzulasalar da, bu sadəcə arzu olaraq qalır. Çünki onları dinləmək istəyən belə yoxdur. Fatmayı Bağlar Masifi keçmiş dalğa sanatoriyasında məskunlaşan bir qrup qaçqın və məcburi köçkün ailəsinin dərdi nə birdir, nə iki. Bir çuval problemi olan müvəqqəti sakinlər deyir ki, işıq, qaz, su sayırdan heç xeyir tapmayıblar. Qışın oğlan çağında onlar təbii qazla deyil, odun və neftin istisinə qızınmalı olur. Baxmayaraq ki, yeni çəkilən qaz borusu bu əraziyə yaxın yerdən keçir. Evlərin damı uçub dağılmasın deyə onun üstünə daş parçaları yığılıb. Buranın müvəqqəti sakinləri özlərini müvəqqəti sakin adlandırmış. Deyirlər ki, artıq 20 ildir burada yaşadıqlarından daimi sakin olublar. Ancaq hər hansı bir dövlət qurumundan dərdlərini dinləyən də yoxdur. Sakinlər hətta onu da bildirir ki, yağış qar yağarkən birbaş evlərinin içərisinə yağır. Kolların, köslərin dibindən gedib, sadəcə şamların yumurusunu yığıb, gətirib peçimizi qalıyırıq. Yeri də bax, yoldaşım o da yerdə xəstədir. Xahiş edirəm, gedib baxasın. Göydən yağan hamı o da evin içindədir. Yay olanda mən gedib o qapıları görürüm, xahiş edirəm, bacı, bir vedrə su verginə, sən çay qoyuram gün ortadır. Mən niyə xahiş eləməliyəm? Yoxdur, işığın da ümidinə qalırıq, hamısı yüklənir, transformator sıradan çıxır. Gəlirlər, müəyyən düzəldirlər, 5 gün, 3 gün gedir. Montyora xahiş edirik, deyir ki, bizim idarənin balansında deyil, transformator, Qaşqınkom balansında. Amma yenə də xahiş edirik, Salam Mələk Əxtini bir-birinin hesabına gəlirlər, düzəldirlər müvəqqəti. Məsələ ilə bağlı ilkin olaraq Qaçqın və Mədbul Köçünlərin işləri üzrə Dövlət Komitəsinə üst tutduq. Qurumu mətbuat xidmətindən şifayəl olaraq bildirdilər ki, həmin sanatoriyada yaşayan qaçqınlar gələcək illər ərzində köçürüləcək. Kommunal problemlərin həlli üçünsə qurum müvafiq kommunal idarələrinə vəsait ayırıb. Onlar da problemlərin həllini təmin etməyə borcludur. Elə biz də niyə qaz və işıq xəttinin qaçqınlar üçün ayrılmadığını Binəqədi rayon icra hakimiyyətindən öyrənməyə çalışdıq. Dedilər ki, həmin ərazi Binəqədi rayonuna deyil, Xəzər rayon icra hakimiyyətinə tabidir. Xəzər rayon icra hakimiyyəti ilə əlaqə saxlayanda qurumu mətbuat xidmətindən bildirdilər ki, heç Fatmayı Bağlar masivi deyil, ümumiyyətlə Fatmayı qəsəbəsi bizim balansımızda deyil. Həmin ərazi birbaşa Binəqədi rayon icra hakimiyyətinin tabeliyindədir. Belə çıxır ki, Dalğa sanatoriya mərkəzinin yerləşdiyi ərazi heç bir quruma tabe deyil. Ümumiyyətlə belə bir ərazinin varlığı hər hansı qurumu belə maraqlandırmır. Bəlkə daşı ətəyinizdən töküb maraqlanasınız. Ötür-ötür oyunun nə mənası var axı? Sabah məcburi köçkünlər köçürüləndən sonra ərazidən istifadə etmək istəməyəcəksiniz? Məyər o zaman ərazinin kimi balansında olması üzə çıxmayacaq? Əlbəttə çıxacaq. Bəs o zamanda Nurlanın verdiyi bütün sualların cavabları muncuq kimi bir-birinin ardınca düzüləcək. Ancaq bu düzülüşün yeri, məqamı məhz indi idi. Qışın şaxtası məqamında isə istilik nəzərdə tutulan binalarda istiliyin olmaması dəhşətdir. Köməyə gələn alternativ vasitələrdir, bilirsiniz. Amma onlar cibi elə boşaldır ki, o qədər pulundan keçməkdənsə sağlamlığından keçməyi üstün tutanlar da olur. İllərdir bu prinsiplə yaşayan Yasamal rayonu Akim Abbasov küçəsinin sakinləri indi buna dözmək istəmirlər, yox ha, dözə bilmirlər. Yasamal rayonu Akim Abbasov 10 ünvanının sakinləri 20 ildən çoxdur ki, evlərində istiliyə həsrətdilər. Əslində 1969-cu ildə bina təhvil verilən zaman burada polaltı istilik xətləri də çəkilib. Elə 20 il bundan əvvələ qədər də bu sistem normal işləyib. Sonradan bəzi qonşuların evlərini təmir etdirərkən xətləri söktürməsi binaya istilik verilişini dayandırıb. Bununla da şaxtalı qış günləri sakinlərin həyatında ən ağır günlərə çevrilib. Binada yaşayan yaşlılar, uşaqlar bundan daha çox əziyyət çəkirlər. Məsələn, Böyük Vətən müharibəsi iştirakçısı olan Bəkir Məmmədov deyir, heç Sibirdə də bugün evimdəki soyuğu, şaxtanı hiss etməmişəm. Alternativ vasitələrlə qızdırdıqda isə pulunu ödəmək olmur. İşıqla qızdırırıq, onun da pulunu vermək düzdür. Kimə necə? Eləsi var ki, az pensiya alır, bəlkə də heç verə bilmir, borçlu qalır, davaya düşür.
iki dənə otaqdır, istilik güc vermir. Biraz çox yandırırsa, köynə turdatlardır da, şunlardır, patlayırlar. Az qalır, bacar olsun. Üstündən az qalır, bacar olsun. Tək çıxartdım pletkanı. Amma atatlinin yerini heç nə vermir. Əslində binanın 5 addımlığında qazanxana da fəaliyyət göstərir. Yəni, istilik sistemi yenidən qurularsa, evlərin qızdırılmasında heç bir problem olmayacaq. Sakinlər problemləri ilə bağlı dəfələrlə Azər İstilik Təchizatın 8 saylı istilik sistemləri istismar sahəsinə müraciət ediblər. Amma aldıqları cavab onların ümidlərini tamamilə qırıb. Kamran müəllim deyir ki, ay bizə deyir, yaydan, bir ilə çatırda şikayətli olmuşuq. Deməli, deyirdi ki, zat adı nədir, yanvar ayında gəlib, düzəldəcəyik. Yanvar ayda gəldi, biz Allahdır. Gözlüyün 15-ci ildə çəkərlər, onda qızarsınız. Bax, son sözü bu olubdur. Biz də sakinlərin nə zaman evlərini normal qızdıra biləcəklərini öyrənmək üçün Kamran Nəsirovla görüşdük. O bildirdi ki, bu il Yasamal rayonunda bir sıra binalarda istilik sistemi yenidən qurulduğundan və yeni qazanxanalar istifadəyə verildiyindən 10-cu binada daxil olmaqla Akim Abbasov küçəsindəki bir neçə binada istilik sistemlərinin yenidən qurulması bu ilin yayına planlaşdırılıb. Orada 4-dü, 6-dü, 8-dü, 10-dü. Bu kompleks şəkildə orada bu ildə nəzərdə tutulubdur. Deməli, orada istilik sistemləri bərpa olunacaq yüksək səviyyədə Azər İstilik tərəfindən. Ora, deməli, istilik veriləcək. Yaxın vaxtlarda istiliklə təmin olunacaq. Yəni, şikayətçilər yalnız bu qışı səbirli olmalıdır. Yayda isə onların evlərində də istilik sistemi quraşdırılacaq. Düzdür, qışın şaxtasına dözmək o qədər də asan deyil. Amma 20 il dözən sakinlər bu ili də ötüşə bilərlər. Təkin növbəti qışın şaxtasını evlərində hiss etməsinlər. Düzdür, yayda istilik sistemi olan nəyinə gərək? Əsas qış idi, amma növbəti qışa da hazırlığın yeri var. Elə ginekologiya sahəsində ilki atılan imzanın da bugün bu sahədə Belarusiyalı həkimin iştirakı ilə əməliyyat baş tutub, özü də uğurla nəticələnib. Respublika Diagnostika Mərkəzində ölkədə ilk dəfə qadınlarda streslə bağlı qeyri-iradi silik ifrazına aid əməliyyat keçirilib. Səhiyyə Nazirliyindən verilən məlumata görə pasiyent özünü yaxşı hiss edir. Bu əməliyyat daxili orqanları zədələnmədən aparılır. Digər ölkələrdə olduğu kimi, Azərbaycanda da qadınlara bu sahədə problemlər çox həssas məsələ olduğu üçün onların əksəriyyəti həkimə müraciət etmir. Bu da əsasən yaşla əlaqələndirilir. Bu problemlərə görə əlbəttə heç kəs həyatını itirmir, lakin həyatın keyfiyyətinə böyük zərər dəyir. Uşaq həyata gətirən qadın ilk baxışdan öz funksiyasını yerinə yetirmiş hesab edilir və həyatdan zövq ala bilər. Lakin taz orqanlarında yaranan problemlər qadını cəmiyyət üzvlərindən uzaq qalmağa vadir edir, onu sosial imkanlardan məhrum edir. PİM vadiləsinin pozulması, qalxanvari vəzində xəstəliklərin olması qadınların uşaq dünyaya gətirməsində çətinliklər yaradır. Onların yaşadığı pasiv həyat tərzi isə nəticədə hormonal funksiyaların pozulmasına gətirib çıxarır. Post-sovet ölkələrində həkimə müraciət edənlər 2%-ə yaxın olsa da, Avropa ölkələrində onların sayı 30-35% təşkil edir. Bəli, vaxtında həkimə müraciət edən, təbii sahəsindən başı çıxan həkimə nəzərdə tuturam, heç vaxt uduzmur. Vaxtında edilən müraciət də səmərəsini verir. Amma çox nadir hallarda vaxtında müraciətin edilməməsi yaxşı effekt verə bilir. Necə ki, Şəkidə su xəttinin partlaması əslində problem olsa da çox gözəl bir mənzərənin yaranmasına səbəb olub. Şəkinin Bideyiz kəndi köhnə dərman adlanan hissəsindən keçən su kəmərinin partlaması nəticəsində maralı bir mənzərə yaranıb. Su borusuna fəvvarə vuran su şaxta nəticəsində donub və yaxınlıqdakı ağacın budaqlarında sanki çılçıraq yaradıb. Bu mənzərə Bideyiz kənd cəmaati ilə yanaşı ətrafda yerləşən kəndlərin sakinlərinin də marağına səbəb olub. Ən məşhur rəssamların yarada bilmədiyi əsəri sanki təbiət öz fırçası ilə ərsəyə gətirib. Çox füsünkar bir mənzərədir, amma problem də problemdir. Əlaqədar qurumlar bunu da yaddan çıxarmasın. Bir neçə dəqiqədən sonra isə düzbucaq verilişi başlayacaq. Bir-birindən maraqlı süjetlərlə həmkarım Nigar Mahmudovanın təqdimatında odur ki, nəzərdən qaçırmayın. Bunun üçün də AYNES-dən ayrılmayın. Bugünlük isə bu qədər. İmkan olsa görüşərik.